Bismillahir rahmanir rahim ve bih nestaein ve huwa khairu nasir ve muin. Salam dəyərli dostlar və tamaşaçılar. Fitr bayramı münasibəti ilə hamınızı təbrik edirəm. Allah bizi Ramazan ayında bağışlanan, əf olunan müsəlmanlardan, möminlərdən eləsin. Allah Taala bu bayramı sözünün əsl mənasında hamımıza Bütün müsəlman xalqlarına, bütün bəşəriyyətə mübarək və xeyirli əyləsin inşallah. Ələysselam -əl buyurur: İnnamahua eydun liman qabləllahu siyamahu və şəkərə qiyamah. Bu şəxslərin bayramıdır ki, Allah onların oruzunu qəbul edib və ibadətlərini dəyərləndirmişdir. O kullu yomun la yu'sallahu fihi fehu aidun. O gün ki Allah'a günah olunmur, Allah'a isyan olunmur, o insan üçün bayram günüdür. İmam Ali (aleyhisselam) bu kəlamında birinci bir mətləbə işarə eləyir ki, bu bayram Oruçdanların bayramıdır. O insanlar ki oruç tutdular, nəfslərinə hakim oldular, Allahın əmrini yerinə yetirdilər və sona qədər öz nəfsərlə mücadilə aparıb Allahın razılığını qazanmağa çalışdılar. Bu şəxslərin innəma huwa aidun liman qabla siyamehu O şəxslərin bayramıdır ki, Allah onların orucunu qəbul eləyib. Yəni oruç tutdular. Wa şəkəra qiyaməhu onların ibadətlərini, itaatlərini dəyərləndirib, onlara təşəkkür eləyib. Bizim də məsələ budur. Bəzən adam görür dində i olmayan, hətta uzaq olan, yanızı oruç tutmayan Məyan insanlar ey, başlayırlar bu gündə. Bu gündür oruc bayramı, fitr bayramı səbаhtdir. Bu məsələləri şirdirlər, bu məsələləri gündəmə gətirirlər. Adamı maraqlı gəlir ki, sən ki bir ayda elə istədiyini eləyibsən, indi bu gün gəlib bayram günündə guya ləyinin e, dərdən çəkirsən, paramı axtarırsan. Bəyən insanlar bilmirlər. Düşünürlər ki, guya məyan insanlar da var, maraqlıdırlar bunun ki, sənlərdə təşviş və ə, tərəddüd yaratsınlar. Ə, bu bayramın onların ə, üçün acılaşdırsınlar, bayramın o təravətini, o sevincini aradan aparsınlar. Peyğəmbər Əleyhissəlam Əl -Əl -Əl buyurur: "Hər kəs Allah'a üsyan etməsə, o gündəki Allah'a günah eləmir, onun bayramıdır. O gün onun bayramıdır." Çünki o gün ona asina hakim oldu, o gün şeytanın tələsinə toruna düşməyib və Allahın razılığını qazanmışdır. Quran-ı Kərimdə Allah Taala buyurur, alimlərimiz deyir, hədislərdə də gəlib, Ramazan ayı müsabiqə ayıdır. Müsabiqə verəyəm biz. İndi biri qabağa keçir, biri daha qabağa keçir, biri ondan da önə keçir. Yarışdayıq biz. Allah da Quranda buyurur 133-cü ayəsində alimran sonrasında va sarə ila mağfirətin mirbbikum və cənnətün ardə as-samawatu vəl-ardə ədətlil-muttaqin. Va sarə ila mağfirətin mirbbikum. Allaha sarı bağışlanmaqdan ötürü tələsin. Və cənnətə sarı tələsin. O cənnət ki Allah müttəqilər üçün hazırlamışdır. Oiddat lilmuttaqin. Arduha samawatu wal ard, genişliyi göylər və yer qədər olan takvallar üçün hazırlanan beşdə sarı cənnətə sarı tələsin. Wasariu. Yəni siz müsabiqədəsiz, sürət tutun, yarışın, önə keçin. Wasabiquna sabiqun, olayka almuqarrabun. Digər ayədə Allah təala buyurur: "Wasabiqu", yəni önə keçin. Sonra deyir: "Öndə olanlar, öndə olanlar, Allah'a yaxın olanlar" ولائك <laughs> المقربون onlardılar Allah'a yaxın olanlar. Yəni kim öndə gedirsə. Ayədə də Allah təala buyurur ki sürətlə hərəkət eləyin, tələsin. Təbi olaraq burada tələsin deyəndə özünə məxsus bir mənası vardır. Tələsin o demək deyil namazı tez-tez qılaq, Qurani tez-tez oxuyaq. Ya ibadətləri tələsi formada yerinə yetirə. Yox. Tələsin deyəndə, yəni siz ibadətlərinizin sayını artırın, yaxşı işlərinizin sayını artırın, keyfiyyətini çoxaltdın. Bu nəzərdə tutulur. Həm kəmiyyəti çoxaltdın, həm də keyfiyyəti bu ayda daha çox çalışın ə ciddi rejimdə işləyin, tənbəllik eləməyin. Bu sürətdir. Bu sürət tutmaq deməkdir, sürətlə getmək deməkdir. Yoxsa tələsir hər hansı bir ibadəti yerinə etdirməyə nəzərdə tutulmur. Allahutaala Quranda da buyurur, Hz. Əli nəcrlə bağda da dediyi "Sari'un naja və talibun batı'un raja" bunu izah eləyir. Sari'un sari'un. Sari'un sari naja Onlar ki, sürətlə gedirlər, onlar xilas olacaqlar. Və talibun batı. Bəziləri talibdir cənnəti istəyir, Allahı istəyir, amma batıdır, ləngdir. Vədadət-i ibadətində ləngdir. Eə, namazında, orucunda, kasıba kömək etməyində, kitab oxumaqda, Quran öyrənməkdə, Quranı başa düşməkdə ləngdir. Sanki bunun ayağı qırılıb, əlildir. Eə, Yoxdur, belə olmayın. Cəld olun. Əla bir döyüşdəsiniz. Döyüş meydanında insanla İngiləyərləsə, eee, canlı təhlükəyə atıb, cəld olmalısan, çevik olmalısan, eee, diqqətli olmalısan. O, eee, döyüşdə gedən proseslərə uyğun hərəkət etməlisən. Ta hədəfinə çata bilərsən. Burda da döyüşdəsən, şeytanla, nəfsinlə döyüşdəsən, Hüsülullah rəhmət ayını sənə göndərib rəhmət o'dur. Allah bu şərati sənin üçün yaratmışdı. Gərək səyləsən, gərək çox çalışasan, sürətli gedəsən. Allah təala Əl-Bəqərə surəsinin 90-cı ayəsində deyir ki, Hazrar Zekeriya peygamberin ailəsi haqqında. İnnahum yusarıuna fil xeyrat və yadun raqabun və rahaba. Onlar xeyir işlərdə tələsirdilər. Məsələn, sürət tuturdular. Sürətlə hərəkət edirdilər. Yusarıuna fil xeyrat, yəni xeyir işlərə tələsirdilər. İstidilər xeyir işlər görsünlər, insanlara əl tutsunlar. Bu ayədə də Allah təala deyir, bağışlanmağa səyr tələsin. Necə tələsəyə bağışlanmağa səyr? Cənnətə səyr tələsin. Necə tələsəyə dir. Əllədin yünfiquna fi's-sara'i vəl-kəz fi's-sara'i vəl-darra. Həm bol vaqıtta, həm imkansız olduğun vaqıtta Allah yolunda kömək eləyən. Bu Fitr bayramında biz fitr zəkatını veririk, kasıblara el tuturuq. Bu dinimizin dərin baxışından irəli gəlir Allahın kəlamıdır. Allah deyir bu bayram günündə Kasiblər yeməlidir, içməlidir, təkcə siz yeməyin. Əgər mömünsənsə, mənim dərgahımda məqam qazanıbsansə, bu mənəviyyat ayında mənəvi e, təhfələr alıbsansə, gərək insanları fikirləşəsən. Sanki e, Allahın dərgahından qayıtmışıq, Allahın ziyarətindən qayıtmışıq. Allah deyir, qayıdıbsuz, indi gedin cəmiyyətin imkansız təbəqəsini görün, onlara kömək eləyin, onlara əl tutun bulara unutmayın. O demək idi ki, Allah Quran-Kərimdə müxtəlif fəaliyyətlərdədir. Əqimussalat və atoz zakat. Allah ilə danışan insan, Allaha mənsub olan insan cəmiyyətdən qırıla bilməz. Cəmiyyətin yanında olar. Cəmiyyətin imkansız xüsusi ilə kasıb təbəqəsinin yanında olar. Allahla rabitədə olan, əlaqədə olan gərək cəmiyyətlə də ünsiyyətdə olar. Ona görə də e, dinimizin bütün hökmlərində, xüsusilə Ramazan ayında da deyir: "Sən Mənəvi məqamları kəsb eləyibsən, indi də insanlarla münasibəti daha da artır, xüsusilə kasıb təbəqəsinə kömək edə bilən. E, digər məsələ budur ki, e, hamı sevinir. Sən də sevinirsən çünki şeytanla bariz aparıbsan, cəmiyyəti də sevindirginən. Cəmiyyətin e, təkcə o e, maddi ehtiyacını təmin etmək yox, həm də onlara mənəvi bir e, dəstləyinən qoy onlar da sevinsinlər onlar da özlərini xoşbəxtsinə Allah deyir o insanlar Allahə sərı tələsir yunfiquna fis sarra və zarra bütün hallarda Allahın yolunda kömək edənlər bu, bu insanlar Allah sərı tələsirlər e, baxın hansı mənanadadır o insanlar ki Allah yolunda hədiyyə də bilirlər kömək edə bilirlər o insanlar Allahə sərı hərəkət eləyirlər Ya Yəhənnəs, inki kədəhün ilə Rəbəkə kədəhün fə mülāqə. Bütün insanlar Allah sərhər hərəkətdədir. Özü çətin bir hərəkətdədir. Bütün insanlar. Amma o insanlar ki, yaxşılıq eləyirlər, onlar mənəvi bir hərəkətdədirlər. Fiziki olaraq insan Allaha sər gedir, ömrü qutarır. Ə, amma mənəvi olaraq ola bilsin hərəkət eləmir. Bu ayədə Allah deyir ki, o insanlar mənəvi yolda, xəttdə hərəkət eləyirlər. Allaha yaxınlaşırlar ki, onlar əhsan verirlər, insanlara tutulurlar. Kazimin el-ğayz öz qəzəblərini boğurlar və lafiina an-nass. İnsanları əf ilə fərq etmir. Kim olursa olsun. Əgər o əfvə layiqdirsə, baxmaz o dindardır, qeyr-dindardır, müsəlmandır, qeyr-müsəlmandır. Afina an-nass insanları bağışlayır, əf verir və la yuhibbul muhsinin Allah əhsan edənləri sevir. Onlar əhsandır. Hər kəs Mühsündürsə Allah yolunda sürətlə hərəkət edir. Və hər kəs Allah yolunda hərəkət eləyirsə, Allah ona mühsün deyir. Ehsan vermək bizdə bir az məhdud mənaadda işlənilir, məhdud mənaadda anlaşılır. Amma Quranda daha geniş məna da həm pulu xərcləsən ehsan veribsən, həm əsəbici oğlasan ehsan edibsən, həm əf elisən insanları düzəşdətsən də ehsan edibsən. Bu gün bayram günüdür. Biz həm insanlara kömək eləyək, həm kimsə bizim xətrimizə dəyibsə, haqqımıza giribsə, onların onlara qarşı qəzəmimizi boğaq, onları əgər bacarırıqsa, bacarmalıyıq da bu ayda, bu gündə əff eləyək. Onda biz Allaha sarı bağışlanmağa sarı hərəkət ilə Allah deyir: "Sarı ülə mağfirətim rəbbikün və cənnətin." Rəbbimizin tərəfindən bağışlanmağa tələsək, necə tələsək? Ramazan ayında tələsdik, bu gündə də, bayram günündə də əl tutmaqla, əfv etməklə, bağışlamaqla, digər köməklərimizlə insanların problemlərini həll etməklə Allah səri daha da tələsək, Allah bizi şübhəsiz əgər biz bu hərəkətləri, addımları atsək, hərəkətlər etsək, Allah bizi bağışlayacaqdır. Mən bir daha Mübarək bayram münasibətilə hamınızı səmimi qəlbdən təbrik edirəm. Allah Taala bu Ramazan ayını, bu bayramı ömrümüzün sonuncu bayramı Ramazan ayı qərar verməsin. Assalamu alaykum və rahmetullah və bərəkət.